Collection Framework dərslərimiz davam edir. Bu dərsdə biz ArrayList haqqında danışacaq. ArrayList nədir? ArrayList Collection interfeysindən extend olunmuş list interfeysinin implement olunmuş bir klasdır. Yəni bu ifadəni bir qədər izah edim. Yəni biz bilirik ki, biz də artıq Collection Framework-dən öyrənmiş bir Collection interfeysi vardır və Collection interfeysi əyan olaraq göstərsə, yəni collection interfeysi, daha sonra list interfeysi və daha sonra isə ArrayList klası şəklində gəlmiş olur. Yəni ardıcıl bu şəkildədir. Bütün listlərin bir üstü list interfeysidir və o list interfeysinin üstü collection interfeysidir. Və biz onu da qeyd etmişik ki, map interfeysi collection interfeysinə aid deyil. Yəni map özü ayrı bir interfeysdir. O barədə dərslərimiz olacaq. İndi isə biz sadə bir nümunəyə baxaq. ArrayList necə təyin olunur, necə tanımlanır deyək. List biz generik dərslərini keçmişik ki, bu işarə generiklərin işarəsi. Yəni list string və biz string şəklində yazsaq və new ArrayList dediyimiz anda artıq biz öz string tipində olan bir listimizi təyin etdik. Yəni bunun bu özdə, yəni ArrayList adı məlum olur ki, bir ArrayDir. Ancaq bizim bildiyimiz ArrayLərdən, yəni massivlərdən nə fərqi var? Biz fikir versək, burada biz heç bir ölçü təyin etmirik əvvəlcədən. Amma ArrayLərdə biz Arrayı yaradan zaman həmin Arrayın ölçüsünü qeyd etməliydik. Yəni necə? Məsələn, biz hər hansı bir int A Arrayı yaradırdıqsa və bu Arrayə int şəklində və mütləq şəkildə dəyər ötürməliyik. Yəni bu bildiyimiz kimi Arrayın sayzı idi. Ancaq burada belə bir collectionlarda və ArrayListlərdə sinifində belə bir hal yoxdur. Yəni belə deyək, bunun ölçüsü artıq dinamikdir. Biz istənilən sayda elementi daxil edirik və bu daxil etdikcə də bizim listimizin sayzı böyüməkdə davam edir. ArrayList sinifinin özünə biz daxil olsaq və bir klasa fikir versək, görəcək ki, ArrayList sinifi abstract list sinifindən extend olunmuşdur və eyni zamanda list interfeysindən və digər interfeyslərdən implement olunmuşdur. Yəni bizim maraqlandığımız istə budur. Buna görə də biz qeyd edirik ki, biz interfeyslər dərsindən bizə məlum idi ki, interfeysin obyektini yaratmaq mümkün deyil. Yəni biz list strings və new list yaza bilmərik. Onun üçün biz sol tərəfi ArrayList şəklində, list şəklində götürürük, yəni interfeys şəklində və sağ tərəfdə isə new ArrayList deməklə artıq biz ArrayList-imizin obyektini yaratmış olduq. Yəni aslında biz bunu bu şəkildə də yarada bilərdik. ArrayList string strings new ArrayList. Heç bir problem baş verməyəcəkdir. İndi davam edək. Burada sual çıxa bilər ki, bəs biz bunu yaratdıq, bəs elementləri biz necə əlavə edə bilərik? Çox rahatlıqla. Yəni biz özünün metodları var, ArrayList-in və bu metodlardan istifadə edərək biz elementləri əlavə edə bilərik. Yəni strings.add metodu bizə artıq öz elementlərimizi, obyektlərimizi, dəyərlərimizi daxil etmək imkan verir. Məsəl üçün yazdıq və bunu çoxlu sayda kopyalayaraq davam edə bilərik. Və bunları hər dəfə artırdıqsa bizim ArrayList-imizin ölçüsü böyümüş olur. ArrayList-imizin ölçüsünə baxmaq üçün System.println yazırıq və strings.size metodu vardır ki, bu size metodu ilə biz öz listimizin ölçüsünü götürə bilirik, baxa bilirik. Sadəcə biz run etsək, artıq 4 olmuş olacaq. Yəni 4 elementimiz var, ona görə size 4-dür. Ancaq fikir versəydik, biz diqqət etsək, bizdə massivlərdə biz strings.size yox, strings.length olaraq ölçüsünü təyin edirik, götürürdük. Eyni zamanda massivlərdə olduğu kimi ArrayList-də elementlər indeksləmə sıfırdan başlayır. Biz misal üçün strings.size əvəzinə strings.get deyərək indeksi, yəni sıfırıncı indeksi əldə edə bilmək üçün biz bu şəkildə yazmağımız kifayətdir. Yəni get metodu ilə biz sıfırıncı indeksimizdəki elementi artıq götürmüş oluruq.
Eyni zamanda ArrayList'lerde digər metodlar da vardır ki, addAll metodu var ArrayList'lerde. addAll metodu nədir? addAll metodu o deməkdir ki, yəni onu silək. Biz yeni bir ArrayList təyin edək. List string new list şeklinde. Biz yeni bir ArrayList təyin edək. List string tipində new ArrayList adı verək və new ArrayList şeklində yaradaq. Və biz addAll metodundan istifadə edərək bir ArrayList-i digər ArrayList-ə daxil edə bilərik. Yəni bir dəfə parametr olaraq ötürə bilərik. Yəni necə? New ArrayList nöqtə addAll deməklə biz artıq strings listini ötürə bilərik. Yəni belə deyək, bu addAll bir elementləri tək-tək yox, list şəklində ötürmək üçün istifadə olunur. Və add metodu isə elementləri tək-tək əlavə etmək üçün istifadə olunur. Əgər biz bunu add metodundan istifadə edərək yazsaydıq necə baş verəcəkdir bu? İndi bunu kommentə atım. Və eyni zamanda biz for dövründən istifadə edərək for string tipində olduğuna görə bizim listimiz string və buna bir ad verək, misal üçün A və strings listimizin adı. Adı bildiyimiz for dövrüdür və bu şəkildə yazdıqdan sonra new ArrayList nöqtə add deyərək bir-bir elementləri add eləməliyik. Yəni bunu yazmamaq üçün artıq biz new ArrayList nöqtə add metodundan istifadə edərək bir dəfəlik bir collection interfeysimizin ArrayList klasını digərinə bir dəfəlik parametr olaraq ötürə bilirik. Eyni zamanda yəni biz elementləri də bu şəkildə print edə bilərik. Bütün elementləri götürmək üçün A yazaraq bütün elementləri çap edə bilərik. Eyni elementlər adları eyni olduğuna görə eyni şəkildə çap olundu. Eyni zamanda biz ArrayList-i bu for-la yox, fərqli bir for şəklində də yaza bilərik. Yəni bütün dövrlərdən istifadə edib çap edə bilərik. Bunu bağlayaq və biz yeni bir for-la yazsaq, yəni int i bərabər 0-dan, 1-2 indeksimiz array ilə də 0-dan başlayır. İkisi itir və bilir ki, array-imizin size-ını, uzunluğunu size metodu ilə götürürük. String nöqtə size və i++ yazaraq. Eyni zamanda sistemə ad print edərək strings nöqtə get metodundan istifadə edərək o zaman götürməliyik. Yəni bu i artıq açsa get 0, get 1, get 2, get 3 şəklində baş verəcəkdir. Və bu şəkildə elementləri əldə edə bilərik. Eyni zamanda ArrayList sinifimizdə sublist metodu var ki, sublist metodu nə işə yarayır? Yəni strings nöqtə sublist deyə bir metod var. Sublist metodu belə deyək, adından məlum olduğu kimi həmin listi, bildiyimiz listi kiçik hissələrə parçalır. Yəni biz verdiyimiz indekslərə görə hansı indeksdən from index into index hansı indeksə qədər olan hissəsini bizə versin və yaxud da ki həmin hissəni götürüb biz başqa bir listə verə bilərik. Bu zaman sublistdən istifadə edirik. Eyni zamanda ArrayList-in digər metodlar da var ki, məsələn isEmpty metodu true false qaytarır. Bu nə deməkdir? Yəni deyir ki, yoxlaya bilər ki, listimiz boşdur və yaxud da ki doludur. Yəni elementi var yoxsa elementi yoxdur. Yəni biz list şəklində yazmışıq və heç bir element əld eləməmişik. O zaman biz bunu isEmpty-sini yoxlasaq, yəni sistem add print olan new ArrayList də isEmpty desək, o bizə false qaytarımı alır, true qaytarımı alır. Çünki boşdur. True. Bəli. Çünki biz heç bir element əlavə eləməmişik. Amma new ArrayList nöqtə add misalın hansı bir elementi əlavə etdik və biz bunu run etsək
O bizə false qaytaracaq. Niyə? Çünki artıq bizim elementimiz var bu listdə. Bundan başqa biz digər metodlarımız da vardır ki, remove metodu. Remove metodu nədir? Remove həmin elementi, göstərdiyimiz elementi və yaxud da ki, göstərdiyimiz indeksdəki elementi silir. Yəni, array listdən remove edir, silir. Eyni zamanda contains metodu var ki, array listin içində bizim axtardığımız elementin olub-olmadığını yoxlayır və yaxud da contains all odur ki, array listimizin içərisində həmin verdiyimiz listin olub-olmadığını yoxlayır. Equals metodu nə olduğunu artıq biz equals dərsindən bilirik. Eyni zamanda hash kodun da nə olduğunu bilirik.